Rasim, bir də oradan Ciba Bombes Labahana M2 gətir də zəhmət olmasa. Sən də Zeyğin anasını sikdin, valla. Sikdir də, yoru ver, işte bu. Hə, bu yaraşıq olan deyil. Mənə deyir, ged işi bırax. Rasim, bu kimdir? Müştəri? Mənəm, Mikail. Qadın alveri Mikail. El içində pəzəvənk Mikail da deyirlər, tanıdın. Hə, çoxdan sən görmürdün. Dur siktir birdən deyəsən Dibaba 15 çox təsir elədi. Hə, Dibaba 15-lik deyil. Səncə niyə Rasim qayıtmadı? Mənə yuxarıdan tapşırıblar. Yuxarıdan. Eləm güclü olaq deyə bunu kimsin. Yəni görünmür. Hə, qorxma. Allahu Ekber Bandır. Yəni ki, sikim ananı. Görsən nə asılıb. Dımdıq, hə, sən kiralıq qatilsən, hə, yuxarıdan tapşırıblar beləsinə. Hə, osturaq, ossamam buradan bilə, sənə qəndəlimlə, hə? Bilə, elə bilir zarafat eləyir. Hə, kişi, daha yuxarı fikirləş. Hə, sən pula çıxansan da, bilə, sikim ananı, mən bir... Güclü ola bakayım böyle. Refleks güclü olabilir ama nasıl sıçradan. Ay zayıfsan, loxsan, tulbansan. Mən elə belə bilmə. Dalbayov. Sizdən yuxarıdan tapışdılar. Ben yuxarıdan da bir də... Ay, mən Əzrailəm. Mikail ikinci adımdır. Səni sıfırəməyə bil qandol əvəzi sikim anamı. Dalbayov. Sikarəm başı. Sən Mikailin gücünün nəyə qadir olduğunu bilmirsən. Qadın alveri, qəhbəlik, oğraşlıq, götdü, hamısı bizdə var. İndi qorxursan, hiss eləyirəm, onun isini hiss eləyirəm. Bilmə, eləyir belə şeylər, hə? Bütün günü gəzirdin, cavanlıq eləyirdin. Elə bilirdin axıra kimi belə olacaq. Bütün həyatın, yaşayışın qabağının dizindən keçir. Hə? Sən yaşayışını sikim, sən yaşayışın olub. Bici bala bilə. Götün var məndən birə-bir debaut elə. Qancıq götür onu. Götür qəndəlizi. Qorxma, götür. Sikim. Hara qədər, ana sikim, hara qədər. Tuvalet banskası bile. Götümüz kim? Qaçamıyorsan, zorla değil. Güclü olanı. Götə bax kanalizasiya. Bizdən necə qaçasan hər yerdəyik.